Dostlar, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalanda 2-ci milyonерlər adlanan məhəllədə Əriyyat Ticarət Mərkəzinə yaxın, əla bir yerdə 5 otaqlı, 2 mərtəbəli, qoşa daşla inşa olunmuş, paket kupçalı, super bir həyət evi çəkib sizə təqdim edirəm. Bura həyətimizin çöl fasad görünüşü, həyətə 3 avtomobil rahatlıqla daxil ola bilir. Belə bir həyət yanı hissəsi var. Çəkim sizə təqdim edim. Həqiqətən ideal bir variantdır. Birinci mərtəbə yerdən 4-5 daş kürsülüdür. Burada belə bir meyvə ağacları. Daxil oluruq evin içərisinə doğru metlaq olan, qranit olan hər bir hissə istipoldur. Girişdə sağda geniş sanuzer, duş kabinə yığılıb, bütün aksesuarlar quraşdırılıb. Birinci mərtəbədə yataq otağı, kombinin xəttləri çəkilib, sistem tam hazır vəziyyətdədir. Burada isə geniş belə bir qonaq otağı, iki geniş vitraj pəncərə. Buradan şəbəkə ilə mətbəxə keçid var, ayrılıb. Geniş mətbəxi. Burada da arxada, yan hissədə belə bir həyət yanı hissəsi var. Həm torpağın, həm evin kupçası var. Xüsusi mülkiyyətdir. Mərtəbələr arası beton, monolit, ümumilikdə 605 otaqdan ibarətdir. Pilləkənlər mərmər. Qalxırıq evin ikinci mərtəbəsinə. Çox geniş evdir və çox səliqəli təmir olunub. Burada ikinci mərtəbədə geniş belə bir yataq otağı, İkinci mərtəbənin sanuzeri, hər iki mərtəbədə sanuzer var. Burada duş kabinanın yeri nəzərdə tutulub. Divara şkaf yığmaq üçün belə bir boş yer nəzərdə var. Burada isə yataq otağı. İkinci mərtəbədə, burada isə geniş qonaq otağı. Burada da vitraj pəncərələr, geniş qonaq otağı. Kupçalıdır və təcili satılır. İlkin qiymət 145 min manatdır. Bu da son deyil. Real alıcıya təbii ki, evə vaxtdan sonra endirim olunacaqdır. Sizin də satışda eviniz, mülkünüz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışla nail olarıq. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Sağ olun, təşəkkürlər.